deyirlər ki, sən şəhidlik vəsiqəsini vermə. Verdim şəhidlik vəsiqəsinə baxandan sonra Lamiyə xanım dedi ki, bu adamdan başqa heç kimin dərmanlarını verməyim, deyin ki, ayın 6-cı yarı aparasın. Kanalımıza müraciət edən Ağdam rayon sakini Ülfət Qurbanov bildirir ki, asma xəstəsidir. Anası isə şəkər xəstəliyindən əziyyət çəkir. Əlavə edir ki, xəstəlikləri ilə əlaqədar dövlət tərəfindən hər ay onlara dərman verilir. Şikayətçi iddia edir ki, bu dərmanların vaxtında istifadəsi vacib olsa da, onlara dərmanlar hər dəfə gecikdirilərək verilir. Gecikməyə səbəb isə xəstəxanada həmin preparatların olmaması əsas gətirilir. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənərək bu tip xəstələrə xüsusi diqqət ayrılmasını və dərmanların vaxtında verilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Demir Ağdam rayon məcburi köçüyümün, yəni ikinci qrup ərləm, həm şəhid evladıyam. Demir Bərdər rayonunda 866 nömrəli qəsəbədə qalıram. Deməli, mənim özüm asma xəstəliyindən uzun müddət 2003-dən bəri əsgəri zamana bəri asma xəstəliyi tapmışam. Deməli, anam şəkər xəstəsidir, şəhid ailəsiyik. Atam şəhid olubdur, anam ağır şəkər xəstəsidir. Biz uzun müddətdir Ağdam rayonunun xəstəxanasından biz şəkər aparatıdır, asma üçün, erfilindir, bütün davra dərmanları oradan alırdıq. Aldığım məlumata görə Ağdam xəstəxanasına getdim anamın dünənləri, getdim anamın saat 10 tamamında orada anamın şəkər dərmanlarım və özümün asma dərmanlarımı, erfilimiz adı almaq üçün. Deyirlər ki, şəkər dərmanları gəlməyim. Amma halbuki mən aldığım məlumata görə, dəqiq məlumata görə, 100% məlumata görə ayın 20-sindən Ağdam xəstəxanasına Bakı təbib tərəfindən bütün dava dərman hamısı götürülür. Bütün dava dərman hamısı skratda var idi. Mənə dedilər ki, yoxdur, ayın 6-sı gəlib alarsınız. Hər ayın 6-sı, hər ayın 2-si bu aydan olsa qalır, 6-sı, 2-sini gəlib alarsınız. Deməli, Lamiya xanım orada dedi ki, biz burada düzgün işləyirik, daha biz burada heç kimimizdə narazılıq eləyə bilməz. Dedim, mən sizdən narazılıq eləyirəm ki, biz hər ayın 20-si, 25-i, 23-ü gəlib dərmanlarımızı alırıq. İndi nə oldu bizdən bilə ayın 6-sına, 5-də saxlayırsa? Axı, dərman var burada. Dedilər, yoxdur. Mən də dedim ki, sizdən təbibin rəhbəri Vüqar müəllimə şikayət edəyirəm. Nəysə, getdim ora İskilata, orada da dedilər ki, belə, nəysə, dedilər ki, sən şəhidlik vəsiqəsini vermə. Verdim şəhidlik vəsiqəsinə baxandan sonra Lamiyə xanım dedi ki, bu adamdan başqa heç kimin dərmanlarını verməyim, deyin ki, ayın 6-sı gəlib aparasınız. Bu aydan o ayaq qalsın. Mən də geri dərmanlar alarkən dedilər ki, dərmanları verdi, elfirini verdilər və yaxdan dedilər, dərman yoxdur. Bütün tabletkaları alandan sonra, ümumiyyətcə Ağdamda baş sestra Ağdamın xəstəxanasında deyək ki, öz elə bir ata-baba malı kimi istifadə edir və biz vətəndaşları incidir, keyfi istəyəndə dərmanları verirlər, onların keyflərinə baxır. Ondan maddi maraq nədir? Mən bir də burada təbir rəhbərinə demək istəyirəm ki, o baş sestra aldığım məlumata görə o baş sestra neçə il bundan qabaq möhkəm avariya keçirib, qılsaları qırılıbdır, o adam əsəbi adamdır. O adamı niyə gətirib Ağdama baş sestra qoymuşsun? Ona görə mən etirazımı bildirirəm, burada təbir rəhbərinə demək istəyirəm ki, mən dediklərimi araşdırın və bunların haqqında bir tədbir görün.